Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Qarabağ məsələsində bir tərəf ola bilmədiniz. Oxu24.com-un xəbərinə görə NATO-ya üzv olan ölkələrin xarici işlər nazirlərinin bugün telekonferans formatında keçirilən toplantısında Fransa və Yunanistan xarici işlər nazirlərinin Qarabağ münaqişəsi ilə bağlı Türkiyəni tənqid etməsinə Türkiyə xarici işlər naziri başçısı Mövlüt Çavuşoğlu belə cavab verib. Bu barədə Türkiyə diplomatik mənbələrindən CNN Türkiyə verilən məlumatda qeyd olunub. Diplomatik mənbələrdən o da bildirilib ki, NATO-ya üzv olan ölkələrin xarici işlər nazirləri başçıları toplantısında Türkiyənin təcrid edilməsi haqqında deyilənlər həqiqətən uzaqdır. İclasda Yunanistan, Fransa və ABŞ üçlünün Türkiyəyə yönəlmiş hücumları Almanya, İngiltərə, İtaliya, İspaniyanın xarici işlər nazirləri başçıları tərəfindən dəstək ala bilməyib, deyə bildirilib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov bugün telefonla Dağlıq Qarabağ nizamlanmasına dair üçtərəfli bəyanatın müddalarının yerinə yetirilməsini müzakirə ediblər. Yeni Sabah.az bildirir ki, bu barədə TASS İnformasiya Agentliyi Rusiya Xarici İşlər Nazirinə istinadən məlumat yayıb. Tərəflər Rusiya, Azərbaycan və Ermənistan liderlərinin bu il 9 noyabr tarixli bəyanatındakı müddaların yerinə yetirilməsini, həmçinin regional və beynəlxalq gündəmin bəzi məsələlərini müzakirə ediblər, deyə Rusiya Xarici İşlər Nazirliyindən bildirilib. Koronavirusla bağlı təhsildə yeni dövr qeyri-müəyyəndir. Ona görə də şikayət abuhavasından irəliyə, düşüncə abuhavasına keçməliyik. Yeni Sabah.az xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir eyni zamanda müharibədə iştirak edən gənclərin təhsil haqlarından azad edilmələri üçün hər hansı addımların atılıb-atılmaması ilə bağlı məsələyə də aydınlıq gətirib. Onun sözlərinə görə, bəzi ölkələrdə bu qəbildən olan şəxslər üçün müəyyən güzəşlər var. Düşünürəm ki, hazırda ölkəmiz prosesin hələ ortasındadır. Zəfər əldə edilib, ancaq prosesin nəticələri qiymətləndirilir. Azərbaycan dövləti hər zaman vətəndaşı üçün müvafiq şərait yaradır. Təbii ki, müharibə veteranlarının da layiqli şəkildə əməyinin qiymətləndirilməsi məndə heç bir şübhə yaratmır. Qazilərlə bağlı məsələyə status kimi baxmalıyıq. Həmin vətəndaşlarımızın hansısa statusa malik olması və nə kimi güzəşlərə sahib olması müəyyənləşdirilməlidir. NATO-ya üzv olan ölkələrin xarici işlər nazirlərinin bugün telekonferans formatında keçirilən toplantısında Türkiyənin nüfuzlu ölkə olması bir daha təsdiqini tapıb. Oxu24.com xəbər verir ki, iclasda Yunanistan, Fransa və ABŞ üçlünün Türkiyəyə yönəlmiş hücumları Almanya, İngiltərə, İtaliya, İspaniyanın xarici işlər nazirləri başçıları tərəfindən dəstək ala bilməyib. Bu barədə Türkiyə diplomatik mənbələrindən CNN Türkiyə verilən məlumatda qeyd olunub. Erməni separatçılara tərəfindən yaralanaraq əsir götürülən azərbaycanlı hərbiçi Amin Musayev ilə bağlı yeni məlumat yayılıb. Oxu24.com xəbər verir ki, Telegram kanalları əsirin bugün Azərbaycan tərəfinə təhvil veriləcəyini iddia edirlər. Ermənistanda hərbi vəziyyət rejimi çərçivəsində miting, tətil və nümayişlərin keçirilməsinə qoyulan qadağa ləğv edilib. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı Sputnik Armeniya yayıb. Mütəxəssislər bunu Ermənistanın baş naziri Nikol Paşinyanın müxalifətin təzyiqləri qarşısında geri çəkilməsi kimi qiymətləndirir. Qeyd edək ki, sentyabrın 27-sində Ermənistanda hərbi vəziyyət rejimi tətbiq olunub.
Bugün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatları dövlət başçılarının video formatda konferansı keçirilib. Oxu24.com Moskovski Komsomolets qəzetinə istinadən xəbər verir ki, video konferansda maraqlı anlar yaşanıb. Məsələn, bütün zamanlarda və son siyasi böhranın ən yüksək dövründə Moskvanın ona verdiyi dəstək barədə Lukashenko 30 dəqiqəlik çıxışı zamanı bir kəlmə də olsun danışmadı. Bu isə Vladimir Putinin heç də xoşuna gəlmədi. Bu vəziyyətdən isə Nikol Paşinyan lazımınca yararlandı. Belə ki, Ermənistanın baş naziri çıxışı zamanı Qarabağ münaqişəsinin həllində vasitəçilik etdiyi üçün Rusiyaya və şəxsən Putinə təşəkkür etdi. Onun sözlərinə görə, Qarabağdakı vəziyyət tədricən sabitləşir, lakin hələ də həll olunmamış bir sıra təcili vəzifələr var. İlk növbədə əsir və məhbusların mübadiləsi, habelə öldürülənlərin cəsədlərinin qaytarılması. Erməni tərəfi bu istiqamətdə hərəkətlərini gücləndirməyə hazırdır və Azərbaycanın qarşılıqlı addımlarını gözləyir. Hərbi əsirlərə qarşı şiddət və ləyaqətlərinin alçaldılması hallarını istisna etmək lazımdır, deyə erməni lider fikrini tamamladı. Əvvəllər açıq şəkildə Paşinyanı bəyənmədiyini biruzə verən Vladimir Putin bu dəfə ondan razı qaldı və bunu çıxışında da sezdirdi və sətiraltı Paşinyana Lukashenko və digər liderlərə nümunə göstərdi. Rusiya prezidenti dedi ki, Ermənistan baş naziri bir müddət əvvəl böyük şəxsi cəsarət tələb edən çətin qərarlar qəbul etməli idi. O bunu çox böyük qətiyyətlə etdi. Putin hətta kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı həmkarlarını, Paşinyanı və komandasına açıq şəkildə dəstək olmağa çağırdı. Görüşümüzdə iştirak edənlərin hamısı bu cür məsuliyyətin dərəcəsini başa düşməli və lazımı anda bu məsuliyyəti öz üzərinə götürməyə bacarmalıdır. Bəli, Paşinyan son 2 ayın siyasi gərginliyindən sonra bu gecə ilk dəfə rahat yata bilər. Paşinyan bir zamanlar bəyənmədiyi ağasından nəhayət ki, maladesi aldı. Separatçıların keçmiş müdafiə naziri Cəlal Arutunyan ilə Ermənistanın sabiq müdafiə naziri David Tonayan arasında baş vermiş qalmaqalın təfərrüatları məlum olub. Oxu24.com xəbər verir ki, bu barədə Mediaport Telegram kanalı öz mənbələrini istinadən məlumat yayıb. Bildirilir ki, Cəlal Arutunyan Azərbaycan ordusunun dəqiq zərbələri ilə məhv edilməmişdən əvvəl onunla David Tonayan arasında mübahisə düşüb. Mübahisəyə səbəb İordaniyadan gətirilən hava hücumundan müdafiə sistemlərinin istifadə edilməməsi olub. Həmin qurğuların bir çoxu istifadəyə yararsız olduğundan tərəflər arasında mübahisələr qızışıb. Mübahisə zamanı Cəlal Arutunyan müharibə bitdikdən sonra susmayacağını, Cənub cəbhəsindəki hava məkanının tamamilə müdafiəsiz hala gəldiyinə görə günahkar olan insanların adlarını açıqlayacağını deyib. Üstəlik məlum partlayışdan bir gün əvvəl Cəlal Arutunyan, Aray Qarutunyanı təcili Şuşa ətrafında müdafiə istehkamlarının inşasına başlamağa çağırıb. Çünki qarşı tərəf bu istiqamətdə yeni qüvvələr toplayırmış və bu səbəbdən keçmiş nazir əlavə ehtiyat qüvvələri və top tədarükünə başlamağa ehtiyac olduğunu bildirib, deyə Mediaport Telegram kanalı yazıb. Cəlal Arutunyanın yaxınları iddia edirlər ki, onun hərəkət istiqaməti ilə bağlı məlumat qəsdən sızdırılıb. Bunun nəticəsində Azərbaycan silahlı qüvvələri nazirin yerinə asanlıqla müəyyən edə bilib. Xatırladaq ki, Cəlal Arutunyan oktyabrın 27-sində Azərbaycan ordusu tərəfindən məhv edilib. Ermənistan tərəfi hələ də onun ölmədiyini iddia edir. Donald Trump administrasiyası adına qatıldığı son NATO iclasında Türkiyəni hədəf seçən Amerika Birləşmiş Ştatları dövlət katibi Mike Pompeo'ya Türkiyə Xarici İşlər Naziri rəhbəri Mövlüt Çavuşoğlu sərt cavab verib. Bu barədə Haber Global məlumat yayıb. Amerika Birləşmiş Ştatları dövlət katibi Mike Pompeo Ankaranın Aralıq dənizində müttəfiqləri ilə gərginliyi artırmaq və Rusiya istehsalı hərbi hava hücumundan müdafiə sistemini almaqla bir növ Kremlə hədiyə verməkdə ittiham edib. Gündəmdən kənara çıxaraq, Türkiyəni hədəf seçən Mike Pompeo'ya Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu cavab verib.
Türkiyəli Nazir Pompeyonu Avropalı müttəfiqlərə telefonla danışıb, Türkiyəyə qarşı cəbhə yaratmaq, regional qarşıdurmalarda kör-körənə şəkildə Yunanistanın tərəfini saxlamaq və Ankaraya Patriot hava hücumuna müdafiə sistemi satmağı rədd etməkdə günahlandırıb. Mövlud Çavuşoğlu bununla yanaşı Türkiyənin IŞİD-lə vuruşduğu bir məqamda Amerika Birləşmiş Ştatlarının Suriyadakı terror dəstələrini dəstəklədiyini, həmçinin Amerika Birləşmiş Ştatları və Fransanın Dağlıq Qarabağda Ermənistana dəstək verərək münaqişəni daha da pisləşdirdiyini dilə gətirib. Rusiya ilk dəfə olaraq Yaponiyanın ilhaq edilmiş Kuril adalarına S-300 raketləri yerləşdirib. Yeni Sabah.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda ölkənin Çinli sərhədindəki Şərqi Hərbi İdarəsinin komandiri Gennadi Jitkonun bölgəyə baş çəkdiyi bildirilib. Səfər çərçivəsində Kuril adalarında yerləşdirilən S-300 hava sistemlərinin yoxlanıldığı barədə məlumat verilib. Açıqlamada adalara ilk dəfə yerləşdirilən hava hücum sistemlərinin S-300 modelinin son nəsli olan S-300 V4 sistemi olduğu deyilib. Rusiya istehsalı olan S-300 V4 kritik obyektləri və güc qruplarını balistik hava hücumlarından qorumaq üçün hazırlanıb. İkinci Dünya Müharibəsinin sonunda SSR Yaponiyanın Sakit Okeanını Axot dənizindən ayıran təqribən 1300 kilometrə qədər olan Kuril adalarını ilhaq etmişdi. Uzun illərdir ki, mübahisəli ərazilərlə bağlı danışıqlar aparan Rusiya və Yaponiya anlaşa bilmir. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alması məqsədilə tətbiq edilən xüsusi karantin rejimi ilə əlaqədar daxili işlər orqanlarının əməkdaşları tərəfindən Respublika ərazisində nəzarət, profilaktik tədbirlər genişləndirilib. Daxili İşlər Nazirliyindən Bakovaya verilən məlumata görə, infeksiyanın ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi ağır fəsadların qarşısının alınması məqsədi ilə elan edilən xüsusi karantin rejimi qaydaları çərçivəsində polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən paytaxt ərazisində, eləcə də bölgələrdə nəzarət profilaktik tədbirlər davam etdirilir. Keçirilən tədbirlərdə əsas məqsəd əhalinin sağlamlığı, sanitariya gigiyeniya və sanitariya epidemioloji qaydalarla bağlı məsuliyyət hissinin artırılmasıdır. Polis əməkdaşları tərəfindən sosial məsafənin gözlənilməsi, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadənin vacibliyi yaxud düzgün istifadənin zəruriliyi barədə vətəndaşlara tövsiyələr verilib. Bu qaydalara əməl etməyən şəxslərə xəbərdarlıq və digər intizam tənbih tədbirləri tətbiq edilib. Virus riskinin yüksək olduğu qapalı məkanlarda, eləcə də ictimai nəqliyyatda, taksilərdə, hərəkət iştirakçıları ilə aparılan fərdi profilaktik söhbətlərdə diqqətə çatdırılıb ki, noyabr ayının 23-ü, 27-si tarixlərində Respublikamızda ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən 747 sərnişin, taksi fəaliyyəti ilə məşğul olan və şəffaf ara kəsmələrdən istifadə etməyən 90 sürücü barəsində inzibati protokol tətbiq edilib. Paytaxt, eləcə də digər rayon və şəhərlərdə xüsusi karantin qaydalarına əməl olunmasını təmin etmək məqsədi ilə daxili işlər orqanlarının əməkdaşları tərəfindən gücləndirilən nəzarət profilaktik tədbirlər davam etdirilir.